Salam, Azərbaycan Türkiyədən Hürkuş 2 təlim təyyarəsi alır. Keçdiyimiz yanvar ayında Türkiyənin TUSAŞ Aviasiya və Kosmik Sənayesi şirkətinin baş direktoru Mehmet Demiroğlu Azərbaycanla Hürkuş 2 təlim təyyarəsinin satışı üzrə danışıqların yekun mərhələyə çatmaq üzrə olduğunu qeyd etdi. Hürkuş nə üçün alınır, niyə pərvanəli təyyarə deyə soruşsanız, kursantların uçuş təlimi bir neçə mərhələdən ibarət olur. Yəni onlar birbaşa reaktiv təyyarələrdə uça bilməz. Bu proses mərhələli şəkildə asandan çətinə doğru irəliləyir. Kursantlar ilkin mərhələdə supermuşaq kimi aşağı sürətli, sadə təyyarələrdə uçuşlara başlayır. Təyyarə yerdən havaya nətər qalxır, yerə nətər enir, nətər uçur, nətər dönür. Sadə manevrlər, həmçinin kokpitdə olan sadə sistemlər, uçuş naviqasiya sistemi falan bunlar öyrədilir. Kursantlar bu mərhələni tamamladıqdan sonra Hürkuş B, Hürkuş 2 kimi daha sürətli, daha manevrli, daha yüksəkdən uça bilən, avionik cəhətdən daha inkişaf etmiş, qarmaşıq kokpitli təyyarələrdə uçuşlara başlayır. Bu mərhələni tamamladıqdan sonra döyüş təyyarələrinə keçid mərhələsi başlayır. Bu mərhələdə kursantlar reaktiv təlim təyyarələrində uçuşlara başlayır. Bu mərhələni də tamamladıqdan sonra pilotların təlim təyyarələrində olan kursu başa çatır. Bundan sonra onlar pilotu olacağı təyyarə, məsələn, F-17, F-16 hansı təyyarənin pilotu olacaqsa, o təyyarənin 2 nəfərli modelində uçuşlara başlayır. Bu mərhələdən sonra artıq bu təyyarənin pilotu hazırdır. Hərbi hava qüvvələrimizdə Hürkuş 2-ni buna görə alır. Supermuşaqdan sonraki mərhələ üçün. Hürkuş 2 modeli ilə əvvəlki modellər arasında bir sıra fərqlər var. Bu fərqlər mühərrikin hava girişində, Hürkuş 2-nin hava girişi yarımdairəvi formadadır və daha genişdir. Həmçinin mühərrikin egzozlarının çıxışı fərqlidir. Eləcə də təyyarənin kanopi dizaynı, quyruq dizaynı, qanad ucu dizaynı və ön təkər bölməsi kimi fərqləri var. Həmçinin Hürkuş 2-nin çəkisi kompozit materiallardan istifadə olunaraq 450 kiloqrama qədər azaldılıb. Hürkuş 2-nin avionikasına head-up displey, çoxfunksiyalı displey, INS GPS naviqasiya sistemi və əməliyyat kompüteri daxildir. Hürkuş seriyası həmçinin HOTAS idarəetmə sistemi, pilotu oksigenlə təmin edən oksigen yaratma sistemi, təyyarə manevr edərkən pilotun C qüvvətinə az məruz qalmasını təmin edən anti-C sistemi və katapult kreslosuna sahibdir. Hürkuş seriyasında Kanada istehsal turboprop Pretwind PT6A 368T mühərrikindən istifadə olunur. Bu mühərrikdə 5 bıçaqlı alüminium hardzel HC B5MA 3 pərvanəsindən istifadə olunur. Hürkuş seriyası Hürkuş A, Hürkuş C, Hürkuş B və Hürkuş 2 modelindən ibarətdir. Hürkuş C seriyanın silahlı modelidir. Bu model yüngül hücum, havadan dəstək və silahlı kəşfiyyat tapşırıqlarını yerinə yetirə bilir. Təyyarənin ərazini müşayiət etməsi, hədəfi aşkarlaması və nişan alması üçün alt hissəsində termal görüntüləmə və nişangah sistemi yerləşir. Təyyarənin silahlanmasına cirit və UMTAS idarə olunan tank əleyhinə raketlər, MK-81 və MK-82 idarə olunmayan aviasiya bombaları, 70 mm-lik idarə olunmayan aviasiya raketləri, HGK-3, KGK-82, GBU-12 idarə olunan aviasiya bombaları, 12-7 və 20 mm çaplı pulemyot podları daxildir. Təyyarənin maksimal sürəti saatda 574 km, uçuş tavanı 10.577 metr, maksimal uçuş mənzili 1478 km, havada qalma müddəti 4 saat 15 dəqiqə, maksimal C qüvvəti -3,5, müsbət 7 C təşkil edir. Hürkuş C nizamlı ordu müharibəsində ordumuza nə üçün lazım ola bilər? Təcili yüngül hava dəstəyi üçün. Amma hava qüvvələrimizdə bu əməliyyatlar üçün onun yerinə, onun qədər sürətli olmasa da Akıncı var. Həm Akıncının radar izi çox-çox aşağıdır, həm də ki, Akıncıda pilot riski də yoxdur. Amma Hürkuş C-nin döyüş xəttinə yaxınlaşması pilotun həyatını riskə atır.
təyyarə vurula bilər. Təhlükəsiz məsafədən atışdır, Akıncı onu da artıqlaması ilə eləyə bilər. Ona görə də hərbi hava qüvvələrimizin Hürkuş C-yə ehtiyacı olduğunu düşünmürəm. Bəs bu barədə siz nə düşünürsünüz? Siz də mənimlə eyni fikirdəsiniz, yoxsa sizcə Hürkuş C alınmalıdır? Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Videonu bəyənməyi, kanala abunə olmağı da unutmayın. Gələn videolarda görüşənədək hələlik.